Bəli, dəyərli dostlar, gördüyünüz kimi bugünkü toplantı başa çatdı. Yəni bütün siyasi partiyalar, demək olar ki, ictimai fəallar, hüquq müdafiəçiləri hamısı bir aradaydı. Televiziya, müstəqil internet televiziya kanallarının rəhbərləri bir yerdə bugün toplantı keçirdi. Onu sizə canlı yayımla təqdim elədik. Baxmayanlar varsa lütfən baxsın. Və çıxarkən son ümid partiyasının üzvləri oldu ki, partiya deyəndə hərəkatı, son ümid hərəkatın üzvləri, sədri və rica etdilər ki, onlar da açıqlama vermək istəyir. Mən oradan çəkmişəm və onları sizə təqdim edək. Hər halda insanların müxtəlif rakursdan hadisələrə yanaşması Əvəz Zeynalının, tanımış jurnalist dostumuz Əvəz Zeynalının və hüquq müdafiəçisi vəkil Elçin Sadıqovun həbsinə etirazlarını bildirdilər. Gəlin onları dinləyək və bu məsələ onların azad olunana qədər davam edəcəyinə əmin ola bilərsiniz. Bugünkü tədbirlə bağlı onu qeyd etmək istəyirəm ki, biz bugünkü tədbirdə iştirak etməyi özümüzə borc bilirik. Çünki iki şəxs, ictimai şəxs, hüquq müdafiəçisi və jurnalistin həbs olunması çox hüquq terminlərdə desək, dəhşətli hadisədir. Və ölkədə bütün məhkəmə hüquq sistemini ayaqlar altına atmalıdır. Biz bunu təbii olaraq kəskin şəkildə qınayırıq və tez bir zamanda bu səhvin düzəldiləcəyinə ümid edirik. Çünki insanlara, cəmiyyətə qarşı belə bir təpki qəbul edilməzdir. Və bizim bu məsələdə mövqeyimiz qətidir. Əvvəl Zeynalı və Elçin Sadıqovun Hüquqlarının Müdafiə Komitəsinin üzvü kimi bundan sonra da müvafiq tədbirlərdə, onun hüquqlarının qorunmasına aid işlərdə fəal iştirak edəcək. Xoş gördük hər birinizi. Deməli, biz də bu günləri təşkil olmuş tədbirdə iştirak elədik. Sadəcə bəzi məqamlara toxunmaq istəyərdim ki, bu günləri hazır ki, iqtidar, rejim 29 ildə, 30 ildə yazdığı qanlı romanı davam elətdirir və həmin o qanlı romanın növbəti iki qəhrəmanını siyahıya aldı. Və demək olar ki, bu roman bitmək üzrədir. Mən bunu düşünürəm. Artıq cəmiyyətdə, siyasi partiyalar arasında, ictimai fəallar arasında və sıravi üzvlər arasında birləşmə qığılcımları var. Mən bugün bunu gördüm, doğrudan da sevindim. İlk dəfə idi ki, bir neçə siyasi partiya, fəallar, funksionerlər bir aradaydı. Və bu gələcəkdə birləşmə uğrunda gözəl bir təkandı. Elçin Sadıqovun həbsi və Əvəz Zeynalının həbsini uzlaşdırmaq istəyərdim. Mən düşünmürəm ki, əvvəlcə bunu qeyd edeyim ki, jurnalist Eynullah Fətullayev sosial şəbəkə hesabından qeyd edib ki, 20.000 rüşvət səs yazısını yaydı. Qeyd elədi ki, Reker Jurnalistika, nə bilim, 20.000 pul alıb jurnalist adına ləkə olurlar bəzi jurnalistlər bu günləri cəmiyyətdə. Sadəcə bir söz demək istəyirəm, heç kimin şəxsiyyətindən fərdi olaraq mənim işim olmaz. Yəni, üzr istəyirəm ifadəmə görə, təkrarımız sözlərə əsla keçmərəm. Sadəcə peşəsi ilə bağlı və bu qədər Əvəz Zeynalının üstündə dayanıb diqqət etməyinlə bağlı bir sual vermək istəyirəm ki, Eynullah bəy, əgər belədirsə, doğrudan da Əvəz Zeynallı rüşvət üstündə, Reker Jurnalistika üstündə həbs olunursa da, rüşvət alma maddəsi ilə həbs olunursa da, bəs niyə o zaman bir şəhid ailəsinin, evin tək övladı olan oğlunun 2-ci Qarabağ müharibəsində itirmiş ananın evi sökülür, bələdiyyə, icra strukturlar tərəfindən sökülür və ana fəryad edir ekran qarşısında. Bunu görməzdən gəlirsiniz. O sökülən yeri qanuni olaraq həmin kupçada, sənətdə o ananın adınadır, mülküdür, şəxsi mülküdür. Bu söküləndə buna niyə haray vermirdiniz? Əgər belə idisə də doğrudan da, mən demirəm, siz qərəzli mövqədə dayanırsınız. Sadəcə demək istədiyim odur ki, ədalətli olmaq istəyiriksə də hamıya eyni gözlə baxmalıyıq. Ölkənin içində olan problemləri düzgün qiymətləndirmək lazımdır. Eyni gözlə qiymətləndirmək lazımdır. Eyni baxışla qiymətləndirmək lazımdır. O ki, qaldı rüşvət məsələsinə. Konstitusiyamızın 109-cu maddəsində jurnalist hüquqlarının tapdanmaması qeyd olunub, göstərilib.
Jurnalist siyasete karışmır, danışan dil olur. Sadece burada müəyyən məqam ondan ibarət ki, Əvəz Zeynallı heç bir dövlət orqanında məmur vəzifəsində çalışmır. Onun müstəqil media qurumudur, 20.000 də ala bilər, 10.000 də ala bilər, reklamını həyata keçirə bilər. Dövlətdən maliyyələşməyən bir media qurumudursa da, özü özünü maliyyələşdirirsə də, bu bunu niyə də etməsin ki? Burada qəbahət nə var? Və digər bir məsələ, Əvəz Zeynallının aldığı iddia olunan ki, 20.000 manat rüşvət alıb və bunu Elçin Sadıqovla uzlaşdırırsınız. Bununla bu əlaqənin nə tandemi? Bu ssenarini kim düşünübsə də, kim bunu cızıbsa da, ya qeyri-peşəkar formada yazıbdır, ya da bilərəkdən, kənardan baxıb həzz almaq üçün yazıb ki, yəni Elçin Sadıqov burada əsas, belə deyim, tələyə düşsün, həbs olunsun müstəqil vəkil kimi, yəni doğruluğun, düzgünlüyün tərəflərində olan bir dünya səviyyəli bir vəkil kimi həbs olunsun, danışmasın, əlimizə ayağımıza dolaşmasın. Bu məsələnin bir tərəfi. Digər bir tərəfi isə ondan ibarətdir ki, Elçin Sadıqov və Əvəz Zeynallı tərtər işinin araşdırılmasında müstəsna xidmətləri var. Günü bugünə qədər, həbs olunana qədər bunlar dayanmadan danışırdılar tərtər faciəsindən bağlı. Ola bilərmi ki, məhz 20.000 rüşvət iddiası ortaya atılsın, Əvəz Zeynallı və Elçin Sadıqov müştərək formada tərtər hadisələrin araşdırılmasına görə həbs edilsin. Bu məsələ ola bilərmi? Planın əsas mövzusu, nüvə ortamı. Ola bilərmi ki, bu olsun? Yəni, ssenarini yazarkən qeyd etdiyim kimi, ya bilərəkdən naşı formada təqdim edirsiniz ki, baxın, ey Azərbaycan xalqı, ey sadə millət, ey sadə cəmaat, bilərəkdən və yəni sizə də hiss elətdirmək istəyirik ki, siz də biləsiniz ki, bu plan peşəkar deyil, sadəcə məzələnmək üçün yazılmış plandır. Yəni, rüşvət, sadə vətəndaş da bilir ki, jurnalist rüşvət ala bilməz. Çünki heç bir qanuni səlahiyyəti yoxdur, dövlət orqanında işləmir, vəzifəsi yoxdur. Özünü maliyyələşdirmək üçün ola bilər bu. Bunu bilirsiniz. Və bu ssenaridə qeyd edirsiniz və həbs elətdirirsiniz. Yəni, sözüm tək Eynullah Fətullayevə deyil, Mirşahinə deyil, digər bir şəxslərə ki, ədalətli oluruqsa da bir tərəfli, tək qütblü ədalətli olmayaq. Sabahlar bu məsələdə, siz özünüz də bilərəkdən bugün iqtidarın Azərbaycan vətəndaşı ilə arasında yaranan nifrət hissinin daha da böyüyüb partlayış həddinə gəlməsinə çalışırsınız. Bunu yəqin ki, dərk eləmiş olursunuz. Bu əməlinizlə bunu dərk edirsiniz. Mən bunu düşünürəm. Yəni, iqtidarla, hazırki iqtidarla sadə vətəndaşı yüz-yüzə qoyursunuz, faktik olaraq. Digər bir məsələ də ondan ibarətdir ki, tərtər faciəsinin araşdırılmasında indiyə qədər kimlər varsa da hamısı içəridədir. Növbədə tək tük 3-4 nəfər qalmışdısa da onlardan ikisi də həbs olundu. Yəni düşünürəm ki, bu hər iki şəxsin, tanınmış şəxsin həbs olunmasının əsl səbəbi tərtər faciələrinin araşdırılmasıdır. Yəni doğru prizmadan baxsaq və vətəndaşlara da siqnal verirsiniz ki, bilərəkdən və yaxud bilməyərəkdən siqnal verirsiniz ki, baxın, yəni burada 20.000 manat rüşvəti ortaya atmışıq iddia kimi, amma əslində tərtər faciəsinə görə həbs eləyirik və sizlə məzələnirik. Yəni, cəmaatı bilərəkdən, cəmaatın qürurundan oynayaraq onları qıcıqlandırırsınız. Bugün bilirsiniz ki, Elçin Sadıqova da, Əvəz Zeynallıya da kifayət qədər əhali arasında hörmət və rəğbət var. Bu rəğbəti siz öz aləminizdə dəf eləməyə çalışırsınız, amma əksinə, bu rəğbət hakimiyyətə qarşı birləşib bir böyük bir nifrət qrupu yarada bilər. Dediyim kimi, bu çatı yaratmaq, bu çatı genişləndirmək sizin bu əməlinizdən törədi, doğdu. Bugünün sabahı da var. Doğrudan da bu işi görməklə siz elə birbaşa hakimiyyətlə xalqın arasına girmiş olursunuz. Bu belə. İkinci tərəfdən, tərtər faciələrinin həqiqətən ədalətli araşdırılmasını siz də istəyirsinizsə də, başda Prezident İlham Əliyev və onun hakim komandası birbaşa qeyd edirəm, Son Ümid Xalq Hərəkatının sədri olaraq qeyd edirəm ki, yaxın günlərdə və yaxın aylar ərzində
və yaxud həftələr ərzində çıxıb efirdən birbaşa, hansısa televiziya müsahibəsində qeyd eləməlidir. Keçən dəfə qeyd etdiyim kimi öz tərəfini seçməlidir ki, mənə də maraqlıdır ki, bu hadisələrin törədilməsində əsas səbəbkar kimdir, baiskar kimdir, əsas qəhrəman kimdir. O qəhrəmanın kimliyi bilinməlidir ki, bu qədər insanların, bu qədər ailələrin, belə deyim, haqqının tapdanmasının qarşısı alınmalıdır. Onların ürəyinə su səpilməlidir. Səbirli olmağında səbəbkar bugünə qədər araşdırılmanın getməsidir. Görünür ki, bu araşdırma heç kimə lazım deyil. Yalnız mən bilirəm ki, Azərbaycanda bütün sistem, bütün qurumların sistemi bir-birindən fərqli deyir, idarə etmə üsulunda. Ona görə də Prezident İlham Əliyevə deyirəm ki, bu məsələyə nöqtə qoymaq istəyirsinizsə, çıxın açıqlama verin, çıxın məlumat verin, birbaşa həmin cinayətkar çətənin, şəbəkənin cəzalandırılması üçün əmrinizi verin. Bəlkə sizin əmrinizdən sonra bu icra olunan, ədalət bərpa olunan. Bu qədər. Diqqətinizə görə minnətdaram. Bilirsiniz, bizim ölkədə son vaxtlarda elə hadisələr baş verir ki, hər dəfə elə sürprizlərlə qarşılaşırıq ki, əvvəl rastlaşdıqlarımızın qarşısında daha betər bir şey kimi görünür. Yəni, son vaxtlarda ölkədə baş verənlər artıq bizi deməyə vadar eləyir ki, ölkədə köklü şəkildə başqa bir istiqamətdə bir dəyişiklik gelir. Məşhur bir söz var, deyirlər ki, çalışın çox az qadın yaradın bacardığınızı, amma çalışın ki, onlara riayət eləsinlər. Bizdə isə qanunlar silsilə olaraq, ardıcıl olaraq yaradılır, amma qanunsuzluq baş alıb gedir. Media haqqında qanun yaradılıb, amma bu medianın özünün boğulmasına hesablanıb. Partiya haqqında qanun yaradılıb, amma mən bunu partiyaların ləğv edilməsi haqqında qanun adlandırıram. Çünki bu qanun birbaşa olaraq siyasi partiyaların fəaliyyətini əngəlləmək istiqamətinə hesablanıb. Azərbaycanda jurnalistlər ard-arda olaraq təqibə məruz qalır. Hüquq müdafiəçiləri təqibə məruz qalır. İctimai fəallar təqibə məruz qalır. Bu insanların böyük əksəriyyətini demək olar ki, son vaxtlarda həbs olunan jurnalist, hüquq müdafiəçisi və s. bunların %100-ünün hamısı absurd ittihamlarla həbsxanaya girib. Mən artıq belə bir təklif vermək istəyərəm ki, rüşvət maddəsi ilə, narkotik maddəsi ilə bu vaxta qədər həbs olunan nə qədər adamlar varsa, bunların hamısının işinə istisnasız olaraq təşər baxmaq lazımdır. Çünki bunların heç birinin həqiqətən də bu maddə ilə həbs olunduğuna mən inanmıram. Qaylaq gələk Əvəz Zeynalı və onun vəkili Elçin bəyin həbsinə. Bu, Azərbaycan məhkəmə sistemində mənə elə gəlir ki, ilklərdən biri idi. Bəlkə də dünya məhkəmə sistemində nadir rast gəlinən idi. Hətta mən bir dəfə belə müqayisə elədim ki, əgər zərrə qədər demokratiya işığı qalan bir ölkədə, zərrə qədər demokratiyanın işardığı bir ölkədə Usama Bin Laden kimi bir peşəkar, bir dünyanı lərzəyə salan bir terrorist deməli, mühakim olunsaydı məhkəmədə, onun vəkili toxunulmaz hesab olunardı, onun vəkilinə toxunmazdılar ki, sən ona vəkillik edirsən, amma bizdə bir jurnalisti gecə ilə, təsəvvür edin, bazar gününə keçən gecə saat 4-də ekspres bir məhkəmə ilə bir xatırlatma verin, vaxtı ilə Kim TV-nin rəhbəri, o da tərtər işini araşdıran Abid Qafarov da ekspres məhkəmə ilə həbs olunmuşdu. Ekspres məhkəmə ilə adamı həbs edirlər, sanki səhərə qədər qalsa bu haramsa partladacaq, ya hansısa bir dəhşətli terror olaraq törədəcək. Səhərə qədər sanki gözləməyəm, bu özü də bazar gününə keçən gecə. Yəni fikir verin ki, ya bu həddən artıq bu qədər qorxu, bu qədər təlaş nəyə lazımdır, nədən qorxursunuz ki, bunu səhərə qədər də saxlamaq olardı. Əvəz Zeynalının da, ondan əvvəlki Abid Qafarovun, İlham Aslanoğlunun, bunların hamısının tərtər işi ilə bağlı həbs olunduğu məlumdur. Mən bunların hamısına azadlıq tələb edirəm. Bu baş verənlərin hamısı bizim hüquq sistemimiz üçün. Eyni zamanda onlara qarşı aparılan propagandalar, provokasiya tipli xəbərlər də Azərbaycan media sistemi üçün ağır ləkədir. Çox sağ olun.